Sinan Oğan'ı tanıyırsınız mı? Sinan Oğan, eşitmişsiniz mi? Kimdi bilirsiniz? Türkiye'de bu prezident seçkilerinde iştirak edilir. Sinan Oğan. Yok. Eşitmemişsiniz? Yok. Bilmirsiniz Türkiye'de seçkilerin ahir nece olacak sizce? Ben bilesi Erdoğan Cener. Sinan Oğan'ı tanıyırsınız mı? Kimi? Sinan Oğan. Yok. Belki sizden yersin belki. Selam. Sinan Oğan'ı tanıyırsınız mı? Sinan Oğan. Hayır. Selam. Sinan Oğan'ı tanıyırsınız. Aslında bu sorğunu keçirməyimizin en birinci səbəbi odur ki, Sinan Oğan daha çox Azərbaycanlılar tərəfindən tanınır və hətta Türkiyə seçkiləri ilə bağlı biz əvvəlki sorğumuzu yekunlaşdıranda bir neçə nəfər demiş ki, Sinan Oğanın prezidentliyini istəyirik, çünki o Azərbaycan əsillidir və qalib gəlsə bizə daha faydalı bir siyasi xətt tutacaq. Onunla bağlı indi sorğu keçiririk. Görəsən, cəmaat, Azərbaycanlılar Sinan Oğanı nə qədər tanıyır və onun siyasi kursuna nə qədər bələddir? Görək nə fikirləşirlər. Sinan Oğanı tanıyırsınız mı? Bəli. Sinan Oğanı. Yox, tanımıram. Tanımırsınız. Bəs Türkiyə seçkiləri ilə məlumatınız var mı? Bəli, necə, nə mərhələdə? Yəni. İkinci seçkilər olacaq, ikinci mərhələ. Qalib kim olacaq sizcə? Yəni mən Kılıçdaroğlu'nun olmasını istəyirəm. Nəyə görə? Onun tərəfdarıyam. Yəni onun biraz düşüncələri çox fərqli olduğu üçün onun qalib gəlməsini istəyirəm, amma deyə bilmərəm kim qalib gələcək. Bu seçkilər göstərəcək. Sinan Oğan. Yox, yox, tamam. Türkiyə prezident seçkiləri. Sinan, hə, o bığlı kişidir. Ha, adı onun yanında yazmayacak. O bığlı değil ha. Bığı var onun. Keser başlı. Yok. Bilmem başka kim. Aslında Azerbaycanlıdır. Sinan Onay. Sinan Oğan. Evet, tamam. Ben bir de prezident var idi seçkilerde. Tayyip Erdoğan'la bir de bir nefer var idi. O... Aa, Sinan Oğan'dı. Recep Tayyip Erdoğan'dı. Kemal Kılıçdaroğlu'du. Ha, Kemal öyle bir de muhadir siz. Hayır. Sinan'ı. Sinan'ı yok o kadar. Yok, tanımıyorum. İşitmem siz mi? Hayır, hayır. Türkiye prezident seçkilerinde. Yok, ben maraqlanmıram. Ümumiyyətlə, Türkiyədəki seçkilərlə maraqlanmamısınız heç? Maraqlanmıram. Bilmirsiniz ikinci seçkilərin axırı necə olacaq? Erdoğan. Erdoğan. Rəqibini tanıyırsınız ümumiyyətlə? Tanımaq istəmirəm, sadəcə Erdoğan. Kimi? Sinan Oğan. Yox, dostum. Eşitməmisiniz prezident seçkilərində? Eşitmişəm. Hazırda bilmirsiniz kimə verib səslərini? Yox, bilmirəm. Bu həftə sonu seçkilərin ikinci mərhələsi olacaq, məlumatınız var? Yox, dostum. Seçkilərlə bağlı ümumiyyətlə bir məlumatım yoxdur. Yəni. Belə izləmirsiniz? Yox, heç ümumiyyətlə maraqlı deyil yəni. Daxili politika ilə çox elə maraqlanmıram Türkiyəni. Daha çox, belə deyim də, bizim üçün sərf eləyən təbii ki, hər birimiz fikirləşir. İstəyərdik ki, qardaş dövlətində daxilində hər bir şey yaxşı olsun, amma elə bir kompromis elə ki, yoxdur. Ki, həm daxilə, həm də ki, ümumi politikaya yaxşı olun. Bu həftə sonu axır nə olacaq sizcə? Çox maraqlı bir sualdır. Ümid edirəm Türkiyə özü üçün bir yaxşı prezident seçər. Hə, tanıyıram. Kimdir? Aydın, cavab verməsəm olar. Yəni, verin də xərcəm, bu əziyyə vəziyyətin qarşısında. Fikirləşim də onda. Türkiyə, deməli, prezident nümayəndə. Nətər deyim onu? Türkiyənin prezidentliyə namizədlərindən biridir. Hə. Dünənlərim o öz qərarını verdi, çünki 5% civarında səs toplamışdı. Onu ya Kılıçdaroğluna ya da Erdoğana verməsi ilə bağlı bir... Mən də onu soruşacağım, bilirsinizmi kimə verdi? Mən Erdoğan deyə bilirəm, amma dəqiq bilmirəm. Doğru məlumat. Sizcə bu həftə sonu seçkinin axırı nə olur? Yəqin ki, Erdoğan qazanır. Sinan Oğan kimdir? Türkiyədə prezidentə namizəd olubdur. İndi hal-hazırda Iğdırlı dəstən Azərbaycanlıdır. 1967-ci ildə anadan olub Iğdırlı. Wikipedia'dan baktım bu, yoksa böyle özgür. Yanındayım da, bayaqdan. Baksaydım deyərdim sənə. Məlumatın var ümumiyyətlə, dünənlərim o səslərin kimə verdi? Səslərin vermədi, o Erdoğanı dəstəklədi. Səs vermək 28 olacaq, ona verən səsləri dəstəklədi ki, geçsin, versin. O dönəmdə səsini avtomatik vermiş olur. Avtomatik vermiş olur. Yönəldir de. Yönəldir. Eyni şey. Amma ona səs vermiş adamlar səs verməyə də bilərlər. Belə tam bilmirəm, amma onu biləm indi seçkilərdə özü namizəd olaraq təqdim eləyib. Yox. Türkiyə prezident seçkilərindən məlumatınız var mı? Ha, Sinan Oğlan. Aha, Sinan Oğlan. Elə dedin ki, tanımadım, mən tanıyıram. Bir nəfər Sinan Oğlan demiş. Ha, tanıyıram. Tanıyırsınmı? Ümumiyyətlə, dünənlərim o öz səslərini Erdoğan ya da Kılıçdaroğluna yönətməli idi yəni. Kime yönəltdi, məlumatınız var mı? Erdoğana.
Bəlkə siz tanıyarsınız Sinan Oğanı. Sinan Oğanı tanımırsınız? Sinanı? Sinan Oğan. O yer gəlməz Sinan da öyle. Sinan Oğan, Türkiye prezident seçkiləri, məlumatınız var mı? Yok. Sinan Oğan. Yok. Sinan Oğan. Seçkilərində maraqlanıram. Yani mən çox vaxt Muharrem İnceyə verirəm seçimi. Ama yani o artık namizədini geri çək. Bilirəm ha. O çekilib ama Muharrem İnci də seçini şey verib, Kılıçdaroğluna verib.